Tanınmış yazıcı, ictimai xadim Xeyrəddin Qoca Atı telekanalının əməkdaşları Zaur və Günay Cütlüyü haqqında paylaşım edib. Analoqaz olaraq onun paylaşımını təqdim edirik. Televiziyaların rəhbərləri, bunları görmürsünüz, eşitmirsiniz. Sizdən başqa hamı görür, eşidir, axı. Sizin əvəzinizə başqaları utanır, başqaları xəcalət çəkir. Ayıb deyil. Məqsədiniz nədir? İnsanları onlar kimi yaşamağa çağırırsınız. Baş tutmayacaq. Millət şərəfli millətdir, millət namuslu millətdir. İçərisində əlbəttə zirzibil də var. Millət həmin zirzibildən can qurtarmaq istəyir. Zirzibili süpürüb atmaq istəyir. Amma sizlər dayanmırsınız, ölkədə nə qədər iyrəncliklər var, xalqa tərəf püskürdürsünüz. Çörəyinizi belə qazanırsınız? Bu qədər nifrətin, qarğışın, söyüşün müqabilində o çörəyi necə yeyirsiniz? Ər-arvad düşüblər ortalığa, şit-şit deyib gülürlər, ət-tökən hərəkətlərlə cəmaatın ətini tökürlər. Bütün gün belələrinə ekran verilir. Ekran sizin dədənizin, babanızındır ki, ağızlarının sözünü danışa bilməyənlər gecə-gündüz ekranlardadırlar. Küçə adamları, gədə-güdələr bu televiziyadan çıxıb, o birinə gedirlər. Eyni sifətləri nə qədər görmək olar? Bizi dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.